Her vaxtınız xeyir olsun değerli YouTube kanal izleyicilerim. Bugün sizi 33 bin manatla satışa çıxarılmış həyat evimizle tanış edirəm. Evimizin həyat yanı sahəsinin videonun ilerleyen dəqiqələrini də göstereceğim. Hal-hazırda evimizin qonaq otağında deyirdim ki satışda olan ən ucuz evimizdir. 33 bin manatla satışa çıxarılıb real alıcılarımıza indirimde olunacaq. Qeyd edim ki evimizin sənədi kupçadır. Qonaq otağındayım. Gördüğünüz gibi qonaq otağımızın pəncərəsi evimizin öz həyat yanı sahəsinə baxır. Evdə yaşayış olubdur, belə deyim, yəni yeni tikilmiş ev deyil. Yataq otağını göstərirəm, baxın burada bir yataq otağımız var. Bütün otaqlarımızın isidilməsi üçün kombi xətti bütün otaqlara çəkilibdir. Yataq otağını göstərdim sizə və mətbəxi. Gördüyünüz kimi belə bir mətbəximiz var. Və sonda olaraq sanitar qovşaq. Qeyd edim ki, sanitar qovşağında bütün aksesuarlar quraşdırılıbdır. Heç bir xərc tələb etmir. Və evimizin həyat yanı sahəsi. Kommunallar, qaz, su, işıq, mərkəzi kanalizasiya, hər birisi qaydasında sənəd kupçadır. Ətraflı məlumat üçün 070 330 90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.